Buyur Reşat, oyunla bağlı. Oyun maksudu, Lalli ile oynamak hakkında çok şey demeye değilmez. Çünkü Lillin adıyla bəs eləyirdik bizə. Motivasiya olaq bu oyuna çok güclü, yaxşı hazırlaşaq. Oradan da bir gün yaxşı nəticə ilə qayıtmışdıq. Mənə gəlir ki, burada da pis oyun oynamadı. Yaxşı oynamadı, belə qarşı və düzgün oyunla qələbə qazandı. Bunun bu nəticəni sürpriz sensasiyası kimi qiymətləndirir. Mən sürpriz deməzdim, çünki sürpriz bəxtdə bir oyun olar da. Fransada da bir oyun olur, Kanada da bir oyun olur. Mərabə Vengələrdə 2 oyunda məqlubiyyət deyil. Oradan da komandamız yaxşı forma yığıb. İnşallah ki, əlimizdən gələn eləyəcək ki, məqlə düşək. Həm Qəbələ sevənləri sevindirək, həm də sevməyənləri sevindirək. Rəşad, hansı oyun daha çətin keçdi səfərdə? Mənə elə gəlir ki, səfərdə ikinci hissə çox ağır keçdi. O da mənə elə gəlir ki, biraz yorğunluqla əlaqədar idi. Çox rədd etmişdi, onda çox etmişdi. Yorğunluq yox, ikinci hissədə çox yorğunluq var. İkinci hissədə 80-ci dəqiqə komanda bir şeydə çatır mı? Yox, işte, üstəsində 1-0 tutan dedi, müdafiəçilərə də qabağa gəlir, 4-5 bizim sonra məcbur edirlər səni artıq yoxdurmağa və elə-elə də yenə 2-3 dənə kontrata qədər əksizin və yaxalıq olsa mələyə deyirsinizə görəndə. Yəni, o məcbur səni ilə dəyişdikdən sonra onlar sənin üzərinə gələndə sən məcbur olsan artıq yoxdurmağa. Komandalar əvvəl. İstəsəməz yorğun olurdu, çünki 80 dəqiqə həm istəyən dəyişdik dəqiqə qarşı olmamışsa yorğunluq istəsəməz gəlməyə. Tam da olmasa yani müəyyən qədər belə deyim, tam da olmasa yarısı rəqiblərin məlum. Yəni qarşılaşmaq istədiyin və ya istəmədiyin sürü rəqib var mı? Zon olaraq deyəməsən ki. Açığı düzünü deyim, ona qabaq, yəni lir düşəndə 5 dənə rəqib idi. Evdə bir dənə baxdım, 5 dənə rəqibdir və evdən çıxanda dedim ki, inşallah ki, mənə lir düşməsin, başqa kim düşsün. Çünki orası rəqiblər düşümüzə görə. Belə baxanda yəni 70-in 30 ay şansımız da, yəni belə o da gəlmiş bizə etişdi, ona görə də sabahçı püş atmada kim olursa olsun, fərqi yoxdur. İnşallah ki, çalışacaq, ümumi keçmiş isə, çalışacaq ki, kim olursa olsun, onu da keçməyəcək. Yəni, elə-belə oynamıyoruz. Yəqin razılaşarsan ki, komandanın transferi ehtiyacı var. Yerli oyuncu takmaqlarına da çətir edir. Çünki onlar kimi bilirsin, mümkündür. Yaxşı yerli oyuncular, hansı klublarda kontraktları var, heç bir oyuncuları bıraxmayacaq. Ona görə mənə deyilər ki, yerli oyuncu çətin olduğunu tapmaq. Belə baxanda yerli oyuncularımız orada da çox yaxşı gənclərimiz var. Hamısı da digər bu şili qalarda əsas heyətlərdə oynayan futbolçular da mənə deyər ki, inşallah ki, çalışacaq bu heyətlə də çempionluq oynayacaq. Olur, bax.